balacı balam Yusuf balamdı. Dünənlə yemək vermədiyimə görə arzdı. Heç nə tapmıram ki, yemək verim. Ve düğünün içinə şey, cilatxanı tökərək verirəm. O da uşaqda tüflümə də gətirir. Ve hal-hazırda Allahın düzü belə yoxdur. Quba sakini Qahirə İbrahimova sosial durumundan şikayətçidir. 4 uşaq anası olan Qahirə İbrahimovanın sözlərinə görə övladlarını gündəlik ərzaqla təmin edə bilmir. Belə ki, karantin rejiminin tətbiqindən sonra həyat yoldaşı işsiz qalıb. Qahirə İbrahimovaya kömək etmək istəyən şəxslərin 051 595 95 53 mobil nömrəsinə zəng etməyi xahiş olunur. Salam əleyküm, mən Quba rayonu Gədikşilər kəntində yaşayıram. Adım İbrahimova Qahirə Heydər qızı. Bax, belə bir şəraitdə qalıram. Bax, belə bir şəraitdə bir otaqdır. Bir otaqdır. Bir otaqdır. Durdun qızım. Dörd uşaq anasıyam. Bax, bir belə şəraitim var. Bir belə şəraitim var. Hal-hazırda 5 uşaq anasıyam, 4 tanesi hal-hazırda dünyaya gəlib, biri de yoldadır. Bu balaca balam Yusuf balamdır. Dünəndən yemək vermədiyimə görə acdı. Heç nə tapmıram ki, yemək verim. De, düğünün içinə şey, cilatxanı tökərək verirəm. O da uşaqda tüflümə də gətirir. Hal-hazırda Allahın düzü belə yoxdur. Yağış yağdığı zaman buradan yağış yağdığı zaman buradan evə dolu belə bir şəraitim var. Bu balam ağır əməliyyat keçirdi. Onurğa bel sümüyünlə. Onurğa bel sümüyünlə baxın. Gəzmək ehtimalı çox azdır. Şey, şikəstdə də əlilliyi var uşağımın. Bu qızım damladı durub hal-hazırda çörək istəyir. Bir dənə evdə çörəkdən başqa mən yiyəcək tapıb verə bilmirəm. Telefonda baxmışam, çox ailələrə kömək edirsiniz, çox ailələrə yardım göstərirsiniz. Bu karantin düşdüyünə də görə yoldaşım işləyə bilmir. Evdən bayra çıxan kimi cərimə edirlər. Bu 4 uşağı nə verəcəyimi, ərzaq bilə yoxdur, nə verəcəyimi bilmirəm. İmkanlı bacılarımla, imkanlı qardaşlarımla, nə olar mənə kömək dəsti, bu uşaqlarıma yemək, ərzaq alım yedirdim, qurban olum sizə. Mən də bir anayam, uşağım səhərəcən yatmır. Nə tərəfim, kimdən kömək istəyim? Dövlət başım İlham Əliyevdən, Rizifindirimiz Mehriban Əliyevdən, İmkanlı analarımla, imkanlı bacılarımla, imkanlı qardaşlarımla. Nə olar bu əlaçsız, köməksiz anaya siz kömək edin. May ayına qədər də vaxt qoyublar mən üçün. Bu evi sökəcəklər. Adı nədir? Deyil. Çıxın, çox yararsızdır. Gidəcək yerim yox. 5 uşaqla mən hara gedim? Özüm də hal-hazırda hamiləyəm. 4 dənə də uşağım var. Yemək tapıb belə verə bilmirəm. Stolum olmadığına görə şey, belə bir dördüyək kimi qoyuram. Uşaqlarımla çörək yiyeyim. Bu qızımdakı çox xəstədir. Müalicəsini tapa bilmirəm. Müalicəsini belə əlilə bərpa Bakıda xalqlardır. İmkanım olmadığını görə, maddi durumum olmadığını görə
müalicəsini belə aparıb eləyədim. Sizdən köməyi, dəstəyi istəyirəm. Bu videonu baxandan sonra qurban olam sizə, mənə köməyinizi, dəstəyinizi əsirgəməyin.